Tural bəy, biz Məhəmməd bəylə də müzakirə apardıq. Məhz İranın daha nə qədər aqressivləşə biləcəyi barədə. Çünki qeyd etdiyimiz kimi xarici siyasətinə baxsaq, heç də ürək açan deyil. Region ölkələri ancaq Ermənistanla normal münasibət var və digər regionlara baxsaq, qeyd etdiyimiz kimi xarici siyasəti kəskin olaraq qalır və bu fonda İrana onsuz da beynəlxalq diplomatik təzyiqlər vardı. Məhz bu hadisədən sonra siz hansı formada əslində İrana dünya səviyyəsində qlobal olaraq reaksiyaları gözləyirsiniz? Yəni, daha dəqiq desək, bu təzyiqlər, diplomatik təzyiqlər İranı nələrə vadar edə bilər? İranın son 30 ildən çoxdur ki, hazırdakı rejimlə dünyanı qarşı-qarşıya gətirəcək bu nüvə silahının əldə edilməsi, nüvə enerjisindən istifadə. Və bu zaman-zaman da bununla bağlı həm müəyyən razılaşmalar olub, sonra razılaşmalar pozulub, müharibə həddinə gəlib. Lakin son vaxtlar, son dövrlər bu nüvə danışıqları ümumiyyətlə Prezident Trumpdan sonra, Amerika Birləşmiş Ştatlarının Prezidenti Trumpdan sonra bu nüvə danışığı ilə bağlı məsələlər demək olar qapadıldı və aparılmır. İndi mütəxəssislərin fikirlərinə görə, ayrı-ayrı mütəxəssislərin həm atom enerjisi üzrə, həm digər siyasətçilərin gəldiyi, qənaətə gəldiyi belə bir fikir var ki, İran nüvənin əldə etməsinin çox az addımlığındadır. Hətta bunu İsrail də rəsmi şəkildə açıqlayır və İsrail açıqladıqdan sonra da Amerika Birləşmiş Ştatlarında əgər İranın belə bir silahı əldə edərsə və etməmişdən qabaqda İranın müəyyən obyektlərini, hərbi təyinatlı obyektlərini vuracağına bağlı dəfələrlə xəbərdarlıq olunub. İran keçən il hələ sentyabr ayında İranda bilirsiniz ki, mitinglər başladı və sonra bu mitinglər kütləviləşdi və ixşaşlara gətirib çıxartdı. Və İrana qarşı beynəlxalq aləmdə insan hüquqlarla bağlı təzyiqlər başladı İrana qarşı. Və bununla da paralel nüvə danışıqlarda dayanması və nüvə ilə bağlı, nüvənin əldə edilməsi ilə bağlı. İndi iki istiqamətdə İrana təzyiqlər gedir. İndi bu nəyə gətirib çıxara bilər? Əsas məsələ sualınıza gəlir. İran az əvvəl mən qeyd etdim ki, İran ətrafı ilə, Ermənistandan başqa bütün qonşuları ilə problem yaşayır. Bütün qonşuları ilə. İran körfəzi tərəfdən, İraq tərəfdən, Türkiyə ilə də münasibətlər o qədər deyil, Azərbaycanla göz qabağında, Türkmənistanla hər birindən həm sərhəd problemi var, həm milli problemi var, həm də resurs problemləri var. İran az əvvəl bu hadisələrə qədər İraqla bir diplomatik qalmaqal yaşandı. Bu İran körfəzinin adı ilə bağlı. İndi ehtimal olunan variantlardan biri, İran bu məsələdə, yəni zavodlar vurulur, fabriklər vurulur, silah ambarları, mərmi ambarları vurulur. Təbii ki, İran buna cavab verməlidir. İndi bu cavab harada olacaq və hansı ölkəyə qarşı olacaq? İranın bilirsiniz ki, yaxın şərqdə proksi terror təşkilatları var, onu maliyyələşdirir və digər təşkilatlar, həm hakimiyyət daxilindəki adamlar, həm təşkilatlar. İraqda da İran meyilli təşkilatlar var. Həm də əhalinin müəyyən hissəsi İrana bir simpatiyası var. İranla da İraq arasında elə 8 il müharibə olub. İnqilabdan sonra 8 il İraqla müharibə olub. İndi ehtimallardan biri, indi biz ehtimal edirik ki, hansı tərəfdən müharibə başlaya bilər və ehtimal daha çoxdur. Əfqanistanla sərhəddə də ola bilər, çünki keçən ildə Əfqanistanla sərhəddə müəyyən atışmalar oldu, hətta ölümlə nəticələndi. Pakistanla da problemlər var sərhəddə. İran körfəzi, İraq. Azərbaycan da Araz çay qırağında 3 dəfə, səhv etmirəmsə, 4 dəfə təlimlər keçirdi. Mesaj Azərbaycan və Türkiyə idi. Yeganə mehriban qonşuluq etdiyi Ermənistandır. Ermənistanın da heç bir şey təsiri yoxdur. Və Zəngəzur dəhlizi ilə bağlı Azərbaycanla o logistikanın açılması, regional və beynəlxalq kommunikasiya xətlərinin açılacağı təqdirdə İran tələm-tələsik yarımçıq bina qafanda konsulluq açdı Azərbaycan vaxtikən tarixi ərazilərində. İranın indiki bütün hərəkətləri yalnız onun əleyhinə işləyir. İran da artıq başa düşür ki, beynəlxalq aləmdə beynəlxalq təzyiq güclənir günü-gündən və istənilən hansı ölkəyə hədəf seçərsə və o ölkəyə qarşı müharibə elan edərsə və yaxud da etməyərək hansısa bir hərbi addımlar atarsa, bütün İrana qarşı koalisiya formalaşır. O artıq koalisiyada var, formalaşıb da. Ona görə də İran indi çıxılmaz vəziyyətdə və İran bilir ki, çəmbər daralır. İran bilir ki, artıq çıxılmaz vəziyyətdədir. Biz bunu zaman-zaman da sizin veriliş vasitəsilə studiyanızda biz bunu müzakirə edirdik. İranın artıq geriyə yolu yoxdur.
Tural bəy, son olarak kısaca istəyərdim, çünki bu barədə onsuz da ötən günlərdə, həftələrdə, aylarda danışmışıq. Ermənistanın heç bir şeyə təsir gücü yoxdur, sadəcə pozuculuq fəaliyyəti və təxribat cəhdləri var. Çox qısa olaraq istərdim, bu istiqaməti məhz Zəngəzur dəhlizinin reallaşmasından çox qorxduğunu nəzərə alsaq İranın. Ermənistandan hansı formada istifadə edə bilər növbəti mərhələdə qısaca olaraq, vaxtımıza az qalır. Ermənistan sərhəddə təxribatlara əl atacaq. Və Azərbaycan bu təxribatların qarşısını alacaq. Azərbaycan prezidentinin də dediyi kimi, Zəngəzur dəhlizi Ermənistan istəsə də, istəməsə, onun arxasında duran havadarlar da buna maneçilik törətmək istəsələr də bu Zəngəzur dəhlizi açılacaq. Sadəcə burada zaman məsələsidir. Bu hansı zamanda ola biləcək? Bu baş verəcək regionlu hadisələrdən asılıdır. İran əgər avanturist addım atarsa, Ermənistan vasitəsilə İrana çox ağır zərbələr olacaq və ağır cavablar veriləcək. İran bunu dərk edir. Söhbət tək hərbi əməliyyatlarından getmir. İranın ən çox qorxduğu daxildə Azərbaycanlı faktoru. Və salam, əgər İran, indi ona görə deyirəm ki, İranın artıq çıxılmaz vəziyyətdədir və İran artıq heç nəyə təsir etmək gücü yoxdur. İranın ancaq bundan sonra edə biləcəyi pozuculuq fəaliyyətidir, o da dərhal qarşısı alınacaq.